Əvvəlki vaxtlar olsaydı, deyərdik ki, şimdi bu ölkənin yəsi yoxdur. İndi burada yaşayan insanlar hamısı qalıb yoxsuz. Məhkəmə indi verib, nə tər verib, nə qayırıb, nə inib, şimdi bilmirəm. Verib də qaroçi, hansı yolunansa verib. Şikayətimizi eləyirik, heç kim bizim şikayətimizə baxmır. Kanalımıza Masallı rayonunun Xırmandallı kənd sakini Elman Abbasov və bir qrup sakini müraciət edərək bildirirlər ki, yaşadıkları ərazidə olan yol onların üzünə bağlanıb. Sakinlər iddia edirlər ki, uzun illərdir istifadə etdikləri yol hansısa məmur tərəfindən satılıb. Bu isə onların narahatçılığına səbəb olub. Vətəndaşlar aidiyyatı qurumlara müraciət edərək məsələnin araşdırılmasını və onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Əvvəlki vaxtlar olsaydı, deyərdik ki, şimdi bu ölkənin gəlsi yoxdur. İndi şükür Allah, ölkənin gəlsi də var. Hoşum, hər şey var. Millətin yolu bax, bağlanıb. Yəni, bax, burada varata kimi, qapı kimi qoyublar. Yəni, burada yaşayan insanlar, üzü bax, belə. Bax, görürsünüz, bax, burada yaşayan insanlar hamısı qalıb yolsuz. Bax, belə bir bastırma var. Bir də qabaqda da elə bax, bir bastırma var. Babanı özləri üçün ancaq da məhkəmə indi verib, nə tər verib, nə qayırıb, nə inib, şimdi bilmirəm, hansı yolunansa verib. Babi millət hamısı qalıb yolsuz. Bax, buradan bax, qardaşım, bax, qaz liynəsi gedir, bax, qalıb ortada, şotçıq qalıb yolun ortasında. Əgər bu yol 31 ilin yoludur, 31 ildir bu millət bu yoldan gəlib gedir. Burada indi məhkəmədir, icra kimidir, kimlərdir, harada gəldi o şimdə şikayətimizi eləyirik, heç kim bizim şikayətimizə baxmır. Həkin qalıb, qapımıza su getmir. Qurban olmalı, Allahın yolunu da bizə vermirlərsə da bu ölkədə biz nəyəm? Asil. Əskər aparacaqlar, bəli. Uşaqlarımızı əskər çağırırlar, yığıncaq eləməyə yerimiz. Şimdə yan, sadəcə burada məmurlardır, nə eləyirlər, nə qarırlar. Bəli, bu yola eblə, nə bilim, əzab əziyyət çəkilib, daş tökülmüşdür, nə bilim, hər şey öz qaydasındaydı da. İndi nə bilim, o beləncək. Biz davası eləmirik ki, biz quru torban davası eləmirik. Sadəcə bu millətə, o, şimdi yolu lazımdır. Asaldın istəmirik ki, şəhəri, rayonu istəmirik. Hamı köçsün rayonda yaşasın, hamı şəhərdə yaşasın və kənddə kim yaşayır? Düz bir ayda, aprelin ikisindən yol bağlı. Yol yoxdur, heç nə yerə, nə gedə bilirik, nə gələ bilirik, yəni... Evlə millətin yolun bir nəfər adamı olsun, hansı məmur, hansı məhkəmə, hansı icra veribsə, yəni gəlsin evi o, verib lap yaxşı, Allah canı sağ eləsin, yəni pulunu alıb verib, gəlsin evlə millətin yolunu versin, yəni bu ölkə yəsiz ölkədir, görəsin, yoxsa nədir?